Her vaxtımız Seyir Millet. Qaldığımız yerdən devam edək. Nomersinin 5-ci yolunda. Daha doğrusu Nomersinin hələ 5-ci yolunda. Okey, gedək. Nomersinin 1-ci hissəsində dediyim kimi xilas olmaqdır. Gedək. Səlləri təmizləyək. Önümüzə isim çıxmasın. Ага, орда. Беру таблетки. Таблетка. Припасы это для тебя. Qəşəng ölmələr. Смотрите. Прикрой меня. Прикрой меня. Иди первым. Радио искать пилота. Кафе и хари, вот посадочная площадка. Перезаряжаю! Вы должны это видеть! Перезаряжаю! Перезаряжаю! Bu üçü remont eləyək, remont deyirəm, sağalda reçeniyə eləyək. Zoy da düzəldək. Hazırlıq işlədik.
Sonra kim kaldı? Принцесса Зельда. Всё. Всё. Я вылетел. 15 минут до цели. Постарайтесь продержаться. Вертолёт 25, конец связи. Окей, дир 15, дир сыром 15 дакика болды. Всё, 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 всё. Uçtu, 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 kaşen. Kırın, sür gettik. Aha. Böyle. Oyun severler. No Mercy'nin
axırıncı nöqtəsi Veto gəlinci götürdü və Nomers yolu ümumiyyətlə bağlandı. Təşəkkür edirəm, özü yaxşı vaxtın hələlik Allahın əlində.